Məclisimizin gözəl anlarından mən istərdim ki, bugünkü gözəl axşamımızda bugünkü gözəl məclisimizə təşrif buyurmuş bu gözəl şəhərdə, Talyatlı şəhərində Azərbaycan diasporasının sədri Qurbanəli müəllim bu gözəl axşamımızda iştirak edir. Mən istərdim Qurbanəli müəllimi bu musiqili meydana dəvət edeyim. Ətrafında əyləşən bütün dostları ilə, bütün qonaqlarla birlikdə. Zəhmət olmasa buyursun, öz arzularını gözəl balamıza çatdırsın. Çox mübarək olsun. Bizim kardeşimiz salam. Salam hani salam. Yana yana teşler salam. Allah sana can sağlık etsin. Balı, köyü, köyü. Allah bize ham burada oturanlara kısmak etsin. Allah sana kafan da can sağlık etsin. Nava töreni görsün. Bizim farkını sana gördük. Bir de ki burada taza açın sen, burada Allah seyir etsin. Stop, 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 stop
çalar.